Bizim tətilimiz başlayır havalimanında. Salam dostlar, biz artıq havalimanındayıq. Gedirik indi Antalya uçuruq. Bir həftə orada qalacağıq. Ona görə çalışacağam. Hər gün vlog çəkməyəcəm. Çünki istirahat eləmək istəyirəm. Amma ümumi olaraq bir vlog fikirləşirəm ki, oradan çəkəcəm. Ona görə ümid edirəm sizin üçün də maraqlı olacaqdır. İlk Mürsəllə olan tətilimizdir. İlk uçuşumuzdur. Görək necə keçir. Ümid edirəm ki, sağ-salamat gevşətəcək və rahat, sakit olacaq uçuşumuz. Mürsəl müəllim iki nənəsi ilə də tətil eləyəcək. Mürsəl müəllim, bu Afaq nənəsi, orada da görüşəcək uşaq nənəsi ilə. Hə, müəllim? Müəllim, keyfiniz necədir, müəllim? Yaxşısan? Əla. Mürsəli də bağladılar ayrıca kəmərdən üstümə, mənim kəmərimə birlikdə və uçmadan qabaq burnuna akvamaris elədim ki, burnu qurumasın, çünki samolyotun havası quru olacaqdır. Suyumu da hazır eləmişim butulkanın içində ki, uçan moment su verim ki, qulaqları ağrımasın. Və uşaqlar həmişə ayna tərəfdə otururlar nədənsə. Artıq gəldik, çatdıq və belə bir uşaq kravatı sifariş vermişdik. Oteldə, yəni ki, book eləyəndə, sifariş verəndə, bron eləyəndə bunu da demək olar ki, əlavə olaraq qoysunlar. Biz düzbünə əlavə ödəniş elədik 30 avro və bunu otağa artıq gətirib gecədən hazır qoymuşlar ki, biz gələndə artıq bu burada var idi. Və Müsəl müəllim də burada dünənin yuxusunu alır. Bu da yuxu torbasıdır, oyuncağını da gətirmişəm. İndi istəyirəm dursun ki, gedək yemək ki, artıq mama qabonu gözləyir. Müsəli toş! Müsəl! Alıbını çək də orada. Biraz da bura ki, aslında gəlkəm. İçxunu xor, yaxşıdır. Körgədədir, narad olma. Müsəli toş! Müsəl! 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 Gülür yoxsa deyilir? Bugün başlayın da geçen kimdir?
Basen de kimdir? Hə, hoşuna gəldi Mürsəlin. Çox hoşuna gəldi Mürsəlin basen. Sabah da gedəcək dənizdə Mürsəlin soş. Hə? Gəl, əmələ. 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 Mürsə. Bax. Gəl, əmələ. Yox. Yaxşı baxa bilir yuxarı, tara çıxardır. Gəl, am. Nə yaxşı. Nə yaxşı, şəp eləmə. Sən deyim bala, indi ağlayar. Bu da Mürsəlin tenti. Günlərin birinci dəfə dənizə getdik, qayıtmışıq, kimdik. Mürsəlin düzdür, dəniz nəsə xoşuma gəlmədik, necə oldu. Biraz bədəni belə səpdi, reaksiya kimi oldu bədənində. Fikirləşdik ki, dəniz duzlu sudan da ona görə. Amma nəyəsə, onu göstərmək istəyirəm. Gəldik, onu duş elədik burada. Vannası var, elə hansı ki, vannanı almışıq. Belə basen kimi, balaca basen, onun üçün doldurum. Vanna kimi əvəz edib işlədirəm. Nəyi göstərmək istəyirəm? Bura gəldim. Butokalarını yumağa, soskalarını yumağa içləyəmək oluyor. Ona görə getdim elə Migros'da bu Fresh Baby-ni aldım. Bunu yəqin sonra elə özümdən aparacağım. Gel formasındadır belə. Bir də paltar yuyan da almışım. Onu da göstərim. Bunu da elə yenə Migros'dan aldım. Bu da aloe veralı çamaşır deterjanıdır uşaqlar üçün. Uni birinci dəfə də burada görürəm. Və paltarlarını elə ki yumamışam, çünki çox paltar yetmişəm, amma qablarını yuyuram və belə bir borç şey də gətirmişdim. Qabı yumaq fırçası, belə qubqa kimi. Bundan elə soskalarını yuyum, tokalarını yuyum, qoyum qurusunlar və gedəcək aşağı indi yemək yeməyə. Çox da burada vlog üçün belə kamera ilə çəkməm, çünki istəyirəm istirahat edəyim, storylərdə heç çox elə də paylaşmam. Ona görə fikirləşəm, elə bir dənə vlog olacaq ümumi olaraq Türkiyədən. Çünki planımızda yoxdur ki, arasa gedək, hansısa turları götürək. Sadəcə dəniz, basen, yemək və belə tənbəl istirahat. Gəldik mama ilə Terasitiyə. Bura belə bir mərkəzdir, ticarət mərkəzidir. Bilmirəm, nəsə qoca nənə heykəlidir. Gəldik Terasitiyə, istəyirəm Watson gratisə baxam, bir də ki, kitab mağazinləri axtarım, görüm kitab tapacam. Məncə qabaqda da bir dənə belə kitab şəbəkə mağazinləri olmalıdır, orada gedib baxarıq. Amma burada baxaq görək, bəlkə bəzi şeylər var ki, heç bizdə yoxdur. Həm də gəzmiş olaraq. Mürsəl Afaq nənəsi ilə, papası ilə qaldı oteldə. Biz də ikimiz gəldik. Bura baxaq deyək, çünki hava istəyir, istəyən bir yandan çox çöldə gəzək. Biz otelə buradan, yəni ki, bura oteldən çox rahatlıqla gəldik. 7 nömrəli avtobusa mindik, yardası saada deyəcəm neçə dəqiqə gəldi. Bir 10-15 dəqiqəyə gəldik, çatdıq. L'Occitane var və Sephora var. Hə, 20 dəqiqə gəl, bura çatdıq otelimizdən. Gəldim burada. DR mağazinləri var. Kitablar aldım, türk kitabları. İndi gedə hamısını oxuyacam. Nəsrəddin Hoca da var, bax. Çox kitab var, çox. Baxa, nə qədərdir. Bu da klassiklərdir, türkçə. Əlam. Bir illik yenə kitablarım var. Türkiyəyə gəlsəniz, başqa oteldən biraz uzağa getsəniz, belə böyük supermarketlərdə belə kitab mağazinlərini tapın. Deyər, yəni ki, setdir, bir set mağazinləridir. Mütləq çoxlu kitablar ala bilərsiniz. Seçim çox. Bu Mürsəlitoy aldım bunları kartistdən.
Və burada da Sephora, Watson və Gratis-dən olan alışverişlərdir. Onlar da ayrıca alışveriş videosunda yəqin ki çəkərəm. Türkiyədən aldıqlarımı göstərirəm. Bu da Koreya. Mürsəl! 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 Gəl burada durun. Bunu bilirəm, soruşacaqsınız. Bunu burdan aldıq. 60 liraya. Türk lirası. Hardası 10 avro eləyir. Elə burada otelin yanında satılan mağazinlərdən. Suyu da basenlə doldururuq. Burada biraz isinir, sonra qoyuram suyu içinə. Xoşuna gəlir. Oyuncaqlarını da atmışam yanına. Bunu da qaynanam elə Libraftan almışdı. 3 alma. Belə vanna kitablarıdır, rəngli, rəngli. Bu da. Bu da belə açılır. Papağın da bir panamasını bugünlərim buradan aldım, Carters'dan. Azərbaycanda səhv etmirəmsə var, yəni tapa bilərsiniz. Müşər! Ay, Müşər! Mürsəl də. Mürsəl. Mürsəl. Mürsəl çik. Aranı arı. Arı. İmkan olmur vloga nəsə çəkməyə. Amma istəyirəm indi hazırda düşəcək birəsin yemək yeməyə. Onda restoranı çəkərəm və göstərərəm ki, balaca uşaqlar üçün əslində hələ də çox bir şey yoxdur. Yəni, Mürsəl üçün heç bir şey yoxdur və ona görə mən yaxşı qiymətlərini gətmişəm, buradan verirəm. Amma blender falan qoyublar çox qıraqda. Onları isə göstərərəm ki, əslində gedib yemək, yəni ki, yığıb nəsə onları blenderlə keçirmək olar və uşağa vermək olar. Okay, gəlin sizə biraz mətbəxi göstərim, yəni ki, hansı yeməklər var, əsas da toplar. Hamısı çox dadlıdır. Belə bir şeylər görmədim mən. Burada salatlar var, sveji salatlar. Bir də nə şey göstərmək istəyirəm. Burada demək ki, blender qoyublar qıraqda. Yəni, indi var yoxsa yox. Burada görsünüz, blender var. Yəni ki, istəsəniz uşaq üçün yeməkləri, hansıları ki, sobada bişiriblər, onlardan götürüb, yəni uşaq üçün blend eləmək mümkündür fikirləşirəm. Amma mən Mürsəl üçün belə bir şey tapmadım. Çünki bilmirəm nə yağında eləyirlər, istiotlar falan əlavə eləyirlər yoxsa yox. Amma oradan da bir dənə püre götürdüm biraz. Biraz sadə makaron götürdüm Mürsələ verməyə. Amma yaxşı ki, öz yeməklərindən elə götürdüm, onlardan verirəm. Bir də banan falan da orada qoymurlar əslində, amma gəyib özünüz istəyə bilərsiniz ki, versinlər uşaq üçün. Nuş olsun.
yaptın? Ha, Vision. Balaşka. Mürşelito, Mürşelito. Mamaşının gil balası. Bugün hem hava yaman pisti. Getdik səhər dənizə. Amma indi qayıtmışıq artıq. Gün ortadır, saat hələ 2-3'dir. Amma belə şimşək çaxdı. Bulutlar var. Çox pis dalğalar var idi. Mən az qala batırdım. Ayaqlarım falan cızdım. Dalğa gəldi. Dura bilmirdim. Yenə gəldi. Ona görə hamı əslində dənizdən gəldilər otel tərəfə adamlar və artıq oralarda yığışdırdılar ki çox külək olacaqdı və ya çox güclü yağış yağacaq, çünki hər tərəf buludlardı. Buludlar və şimşək çaxır. Hə, Mürşəl? Hə. Hazırlaşır dənizə getməyə. Əşyalarımızı toplamaq vaxtı gəldi. Hər tərəfdə əşya var. Bir-bir yığım gərək. Saat azdı, saat 2-dir. Biz Antalya'dan uçmalıydık saat 11-də akşam. Saat 2-də hələ də gözləyirik. Uçuşumuz gecikir. Bütün uşaqlar ağlayırlar. Hamı yorğundur. Heç bilmirik ki, saat neçəyə kim hələ gözləyəcəyik. Qeyti falan hamısını keçmişik. Otururuq, gözləyirik və çox yorğunuq. Dəyişək. Fikirləşirdik, uçumuzu gedib gecə çatarıq evə. Amma belə gedişdə məncə səhərə ancaq çatarıq. Hələ 2 saat da yol getməliyik öz şəhərimizə, Amsterdamdan.